Mən adım Alıbəy Yanıqı İnayət, mən arxitektura və dizayn yönlərsini okuyamam. Çünki mən kursa qızıqamam, çünki yaşlıqdan sənətə, rəsim çızışa, çızmacılıqa qızıqamam. Şu kurs mayaqdı, yönalışı yaqdı, şun üçün təllədim. Arxitekturadan taşqarı tələ qızıqamam, ondan taşqarı kompüterinə özənə qızıqamam. Kompüterinə özündə işləş, məsələn, hər xil dəsturla da işləş, iş alıb barış, şunlara qızıqamam. Köpüncə şu arxitektura dair, dizayna dair işlədə, proqramlarda işləş nədir? Boş vaxtlarımda köpürak, kitab köpürak okuyamam. Ondan taşqarı internetdə gələcək üçün gərəkli olan faydalı malumatla da izlənib varamam. Mənə həyatda motivasiya bir adım dərsə, mən özüm arzu istəklərim, gələcəkdə qoyqan maqsadlarım. Yəni ki, gələcəkdə yaxşı bir dizayner yönalışını, arxitektura və dizayner yönalışını bir yetikli bir mütəxəssis qob çıxış. Dünyanı özgərtəş gərək olsa, mən köpüncə yan ətrafdakı adamlarını özgətirəyəm bu qarada. Olanı, məsələn, həyata, maqsada, bir maqsad qoyuşuna, intelligentliyini, qatiyyiliyini açılışa hərəkət edərdim. Onlara motivasiya vəriyəm bolaradım özümünü xərəkətlərim bilən, özümünü nəticələrim bilən. Vaxtını bir kəri ötürməsliyini məsələt vəriyəm bolaradım. Başından bir anıq maqsad qoyub, şu maqsaddan qatiyyi yolda barıb, şuna erişini məsələt vəriyəm bolaradım. Qayıtmasılıqını məsələt vəriyəm bolaradım. İndi data gəlişdən əldim. Hazır bir örgətdə durulan dəsturlarda işləşini bilməsədim. Mən kuru şu dizayner, arxitektura nərsələrini çizma arqalı, yəni ki, liniyəki qalamda qılıb bilərədim. Hazır şu dəsturda, yəni ki, zaman evləşikən dəsturlardan faydalanışını, kompüterdən yenə də ünlümlü faydalanışını bildim. Həyatdakı şiarım, maqsadlara iriş yolunda qatik hərəkət qılır. Heç qaçan arqada çəkinməsizlik, təslim olmasızlık.